Əlil Markus Scales 4 yaşlı qızını tək başına böyüdür. Onun evi yoxdur. Keçən ilin noyabr ayında Markus qızı Seyli ilə birlikdə Vaşinqtondakı böyük ailə sığınacağına köçməli olub. Mən onu sakitləşdirmək üçün nəsə etməyə çalışıram. Gah gecələr ağlayır, bəzən mənimlə yatmaq istəyir. Bəzən mənimlə danışmaq istəyir, bəzən də heç nə danışmır. Elə hallar da olur ki, rahatlanır. Bütün bunlara baxmayaraq, Seyli hər gün bağçaya gedir, atası isə psixologiya üzrə kollecdə təhsil alır. Vaşinqtonda 286 ailənin müvəqqəti yaşadığı bu yataqxana vaxtı ilə xəstəxana olub. Gün ərzində dəhlizlər demək olar ki, boş olur. Uşaqlar məktəbə, valideynlər isə ya işdə olur, ya da iş axtarmağa gedir. Bu yaxınlarda istilik və həşərat problemləri ilə üzləşən bu yataqxana müdafiə qrupları və medianın diqqətini çəkib. Burada hər bir ailə şəraitin yaxşı olmadığını, lakin küçədə qalmaqdansa burada yaşamağın yaxşı olduğunu deyəcək. Amber Harding vəkildir və o, evsizlərin evlə, yataqxana ilə və ya başqa xidmətlərlə təmin olunmalarına yardım edir. O, Vaşinqton şəhərində 1200-dən 3000-ə qədər uşağın evsiz-eşsiz olduğunu deyir. Vaşinqton şəhəri yalnız temperatur sıfıra enəndə ailələrə sığınacaq verir. Başqa hallarda onun buna hüquqi borcu yoxdur. 6 uşaq anası Şarliz Baltimora 6 yatağı olan bir otaq verilib. Şarliz Baltimorun bəxti gətirdi. 6 uşaqdan 5-i ilə yataqxanada 7 ay yaşadıqdan sonra ona voucher proqramına əsasən ev verdilər və o qazancının 30%-ni evin kirayəsinə ödəyəcək. Mən çox xoşbəxt idim, çox sevinirdim. Biz evə baxmağa getdik, mənə evimin açarını verdilər. Mən uşaqları məktəbdən gətirəndə onlar mənə ana haraya gedirik deyə sual verdilər. Mən onlara evimizə gedirik dedim. Qapını açdım, uşaqlar içəri girərək otaqda qaçmağa başladılar. Lakin münasib qiymətli evlə təmin olunma məsələsi çətin olaraq qalır. Bəzi sakinlər isə yataqxanalarda belə yer tapmağın problem olduğunu deyirlər. İnsanlara xidmət servisinin direktoru David Burns, şəhər meri Vincent Gray'in evsizlər üçün xidmət təşkilatlarına milyonlarla dollar ayırdığını deyir. Biz yataqxanalarda qalma müddətini qısaltmağa çalışırıq. Keçən ildən başlayaraq, yataqxanada qalanların sayı azalmağa başlayıb. Bu isə müsbət təsirlərin olduğu deməkdir. Hələlik yataqxanada yaşayan Markus Scale isə ümidlə yaşadığını bildirir. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi.